Tanınmış plastik cərrah Türkan gündüzü qətli yetirməkdə təqsirləndirilən əri Türkiyə vətəndaşı Muhamməd gündüzün cinayət işi üzrə ilkin istintaq tamamlanıb. İş üzrə toplanmış materiallar baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş hakim Fəhmin Hümbətovun sədrliyi ilə araşdırılacaq cinayət şüburə məhkəməsinin hazırlıq iclası dekabrın 21-nə təyin edilib. Qeyd edək ki, bu il mayın 7-sində Novxanı qəsəbəsində 1982-ci il təvəllüdlü Türkan Gündüzün ölməsinə dair Abşeron rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla 1967-ci il təvəllüdlü Türkiyə vətandaşı Mühməd Gündüzün aralarında yaranmış mübahisə zamanı arvadı Türkanə Gündüzə bıçaqla xəsarət yetirərək qəsdən öldürülməsinə əsasdır şübhələr müəyyən edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Mühməd Gündüz şübhəli şəxs qismində tutulub. Qətlə yetirilən Türkan Gündüz tanınmış həkim olub. O ölümünə qədər klinikaların birində plastik cərrah kimi fəaliyyət göstərilmiş.